Ömer Faiq 1872-ci ilin 24 dekabrında Axalsıq qəzasının Azur kəndində kəndli ailəsində anadan olmuşdur. O, bir neçə il molla məktəbinə getsə də dinə maraq göstərməmiş və yenicə açılmış rus məktəbinə daxil olmuşdur. Atası onu Qori Müəllimlər Seminariyasına qoymaq istəyirdi, lakin dindar qadın olan anasının mən oğlumu kafirlərin içərisinə buraxa bilmərəm deyə etiraz etməsi buna mane olmuş və anasının təqidi ilə 1882-ci ildə İstanbula getmiş, Fatih Məktəbində təhsilini davam etdirmişdir. Təbiət elmlərinə həvəsi olduğuna görə sonradan Darüşşəfəq Məktəbinə daxil olmuşdur. 1891-ci ildə həmin məktəbi bitirdikdən sonra Qalata Poç və Telegraf İdarəsində əmək fəaliyyətinə başlamışdır. 1894-cü ildə Axsqada milli münasibətlərin kəskinləşməsi dövründə vətənə qayıtmışdır. Ömər Faiq 1894-cü ildə Şəkidə ilk İsuli Cədid Məktəbində dünyəvi elmlərdən dərs demiş və İstanbuldan gətirdiyi açıq fikirli əsərləri xalqa paylayıb oxutmuşdur. 1896-cı ilin yazında xəstəliyi ilə əlaqədar Ömər Gəncəyə, oradan da Hacıkəndə getmiş, orada İstanbuldan gəlmiş Məhəmməd Əfəndi ilə yaxından tanış olmuşdur. Ömər Faiq 1896-98-ci illərdə xəstəliyinə görə Abastumanda və Azurda qalmışdır. Xəstəlikdən sağalıb, o 1898-ci ildən 900-cü ilə qədər Şəkidə Cami Məktəbində müəllim işləmişdir. Orada dini dərslərin tədrisini azaltmaqla hesab, coğrafiya, tarix və türk dili fənlərini tədris etmişdir. 1900-cü ildə Ömər Faiq ictimai həyatda fəal məşğul olmaq üçün Bakıya gəlmişdir. Bakı şəhərində milli məktəblərin yox dərəcəsində olduğunu, müsəlman xalqının acınacaqlı bir şəkildə yaşamasını görən Ömər Faiq demişdir. Əgər Tağıyevin açdığı qız məktəbini görməsəydim, Bakının türk maarifi üzərinə qara bir cizgi çəkəcəkdim. Ömər Faiq 1900-cü ildə Şamaxıya gəlmişdir. O, burada milli məktəbin təşkil edilməsinə yaxından yardım etmiş və tarix, coğrafiya, hesab və türk dilindən dərs demişdir. 1902-ci il yanvarın 31-də Şamaxıdakı güclü zəlzələdən sonra Ömər Faiq Tiflisə getmişdir. İlk kitablardan birini Ömər Faiq özü yazmış və 1905-ci il 2 aprel tarixində Senzor Komitəsində onun çapına da icazə almışdır. Bu əsər Dəvət-i Nəşri Asare adlansa da, ümumiyyətlə, ölkədə baş verən ictimai-siyasi hadisələrin təsiri altında yazılmışdır. Ömər Faiqin publisistik fəaliyyəti təkcə əməkdaşı olduğu Şərqi Rus qəzeti Molla Nəsrəddin jurnalı ilə məhdudlaşmırdı. Dövrün ən nüfuzlu qəzet və jurnallarında onun imzası tez-tez görünürdü. Ömər Faiqin publisistik fəaliyyətindəki əsas mənəvi etik prinsiplərindən biri də vətənpərvərlik idi. Vətənə, xalqa bağlılıq, xalqın mənəvi sərvətlərinə qayğılı münasibət idi. Ömər Faiq milləti sevməyin birinci əlamətini onun dilini sevməkdə görürdü. Buna görə də milli dil problemi onun yaradıcılığında başlıca yer tuturdu. Ömər Faiq siyasi cəhətdən yetkin, mübariz bir publisist idi. Əli bəy Hüseynzadə, Əhməd bəy Ağaoğlu, Abdullah bəy Əfəndizadə, Səməd Ağa Ağamalıoğlu, Əbdürrəhim bəy Haqverdiyev, Nəriman Nərimanov, Üzeyir bəy Hacıbəyov, Firudin bəy Köçərli, Cəlil Məmmədvuzadə kimi bu dövrdə türk dilinin təmizliyi və qorunması uğrunda mübarizə aparan ziyalılarımız arasında Ömər Faiq Nimazadə xüsusi bir yer sahibidir. O yazır: Bir millətin yaşaması dili ilədir. Dili yoxsa millət yoxdur. Mən inanmıram ki, dilini sevməyən millətini sevsin. Çünki dil millətin yeganə nişanıdır. Millət sevgisinin birinci əlamətidir. Ömər Faiq Nimanzadənin əsərləri türk dilinin tarixi cəhətdən öyrənilməsi üçün çox əhəmiyyətli mənbədir. 20-ci əsr Azərbaycan türklərinin siyasi tarixinin eyni zamanda mədəniyyət və dil siyasətinin xarici ideoloji təsirlərin mərkəzində dayandığı bir dövrü əhatə edir. Ömər Faiq Nimanzadənin Dilimiz Yazımız, Dərdimiz və Dərmanımız, Eşq və Məhəbbət, Milliləşmək, Gürcü Siyasətçiləri və bu kimi məqalələri elm, mədəniyyət və əlaqə dili olaraq türk dilinin tarixən müxtəlif xalqlar və millətlər arasında ortaq dil olduğunu sübut edir. Türk dili dünyadakı asan və gözəl dillərdən biridir.
Elə bu səbəbdəndir ki, bəzi millətlərin arasında ortaq dil Beynəlxalq Sosial Araşdırmalar jurnalı kimidir. Bir Rum ilə erməninin türkçədən ayrı dil ilə danışdığını görməzsiniz. Bağçasarayda nəşr olunan tərcümanın müəlliflərindən biri oldu. 1903-cü ilin mart ayının 30-unda nəşrə başlamış, Məhəmməd Ağa Şaxtaxtlının baş mühərriri olduğu Şərqi Rus qəzetində Məhəmməd Ağa Şaxtaxtlı, Cəlil Məmmədquluzadə, Səməd Ağa Qayıbov, Üzeyir Hacıbəyov, Rəşid bəy İsmayılov, Əsəd Babayev, Yusif Əfəndizadə ilə bir yerdə qəzetinin redaksiyasında işləməyə başlamışdır. Bu qəzet Qafqazda ilk dəfə olaraq nəşr olunan siyasi və İctimai Gündəliklər Türk qəzeti olmuşdur. 1905-ci ildə Şərqi Rus bağlandıqdan sonra Ömər Faiq, qələm dostu Cəlil Məmmədquluzadə ilə birlikdə qəzetin mətbəsini alıb Qeyrət adı ilə dəyişdirdilər və burada innovativ, dövrlə, zamanla hesablaşan kitablar nəşr etməyə başladılar. Bununla da Azərbaycan ədəbi-mədəni həyatında yeni bir mərhələ yaranır. Molla Nəsrəddinçilər adı ilə məşhur olan fikir cərəyinin məhz Qeyrət mətbəsində ilk ideya mübarizəsinə qədəm qoyur. Bir sıra maddi çətinliklərdən sonra 1906-cı ildə ilk dəfə Molla Nəsrəddin jurnalı nəşr edilmişdir. Jurnalın təsis edilməsində və onun nəşrində Cəlil Məmmədquluzadə və Ömər Faiqin müstəsna rol olmuşdur. Həmin ilin aprel ayında onların birgə səyləri ilə Molla Nəsrəddin jurnalının ilk nömrəsi ortaya çıxdı. Ömər Faiq təkcə Molla Nəsrəddin jurnalında deyil, eyni zamanda o dövrdə çap edilən bir sıra Açıq Söz, Tərəqqi, İrşad, Həyat, Rəncbər, Əkinçi, Adı Gün Kalxozçusu, Kommunist, Qızıl Bayraq, Bağban və s. qəzet və jurnallarda çıxış etmişdir. Yazıları Ömər Faiq Nemazadə, Ümid Var, Ümid, Faiq Nemazadə, Lağlağı, Mozalan və s. ad və təxəllüslərlə çıxmışdır. Ömər Faiq 1920-ci ildə Gəncə Ziraət Texnikumunun direktor işlənmişdir. O, 1920-21-ci illərdə Zəhmətkeşlərin Gözü jurnalının redaktoru, bir az sonra Yeni Fikir redaksiya heyətinin üzvü seçilmişdir. Sonra Gürcüstanda Müsəlman İşləri üzrə komitənin sədri təyin edilmişdir. İnqilab illərində Ömər Faiq dəfələrlə həbs edilmişdir. O, 1923-cü ildə Azərbaycana gəlmiş və 1924-cü ildə Azərbaycan SSR-i Xalq Maarif Komissarlığında işə düzəlmişdir. O dövrdə dərsliklərin hazırlanmasına və onların çap edilməsinə yardım etmişdir. Ömər Faiq Nemanzadə 1906-17-ci illərdə Bakıda jurnalist, yazıcı və müəllim işləmiş, müxtəlif mövzularda qələmə aldığı məqalələrdə milləti düşündürən, həyəcanlandıran problemlərə təmas etmişdir. 1917-ci ildə vətəni Axalsıxa dönərək buradakı türklərin milli mənafələrinin müdafiəçisi olmağı seçmişdir. Gürcüstan Respublikasının antitürk siyasi şiddətinə qarşı çıxan Ömər Faiq 1918-ci ildə 3 dəfə həbs olunmuş, Gürcü həbsxanalarının bütün zillətini yaşamışdı. Həbsdən çıxdıqdan sonra Bakıya gələrək 1919-cu ildə Bakı Polis İdarəsində çalışmış, 1920-ci ildə isə yenidən Gürcüstana qayıdaraq Zəhmətkeşin Səsi qəzetinin baş yazarı və Gürcüstan İnqilab Komitəsinin üzvü olmuşdur. Sovet dövründə də müəllimlik və dramaturgiya fəaliyyətini davam etdirmiş, dərs kitablarının hazırlanmasında daha fəal çalışmışdır. 1927-ci ildə pensiyaya çıxdıqdan sonra Ömər Faiq 20-ci əsr Azərbaycan mədəniyyəti və mətbuat tarixi üçün son dərəcə əhəmiyyətli olan xatirələrim üzərində çalışmışdır. Lakin müəllif bu xatirələri bitirə bilməmişdir. Ömər Faiq Nemanzadə 1937-ci ilin yayında Axalsıqda öz ata yurdunda dincələrkən iyul ayının 16-sında rayon prokuroru Odabaşyanın sərəncamı ilə həbs olunmuş və 3 ay sonra oktyabrın 10-unda Gürcüstan SSR-i Xalq Daxili İşlər Komissarlığının nəzdindəki üçlüyün qərarı ilə güllələnmişdir. 1958-ci ildə Gürcüstan SSR-i Ali Məhkəməsi ona bəraət vermişdir. Ana dilinə olan məhəbbətin ifadəsidir ki, Ömər Faiq yazırdı. Dil yoxluğu millət yoxluğudur. Mən inanmıram ki, dilini sevməyən xalqını sevsin.
Məhəbbətlərimizin ən üst qatına dil məhəbbətini çıxarmalıyıq. Ana dilimiz haqqında belə dəyərli fikirlər söyləyən Ömər Faiq, həm dil, həm millət, həm də mətbuat fədaisi olub. Sən ey Türk, nə əqidədə, nə məsləkdə olursan ol, həmişə Türksən. Sən gərək biləsən ki, dünyada hələ Şiyə, Sünni, Babı, Şeyxi adları yox ikən, sən var edin. Ey özündən xəbərsiz Türk! Mədəniyyət əsrləri, nizam, idarə və əsayiş üsulu yasaq qanunları hənüz Bağdad, Şam, Paris və Londonda yox ikən, sənin yurdunda var idi. Sənin öz dadlı dilini cığırından çıxarıb, bugünkü acınacaq hala salan ərəb əlifba və yazısından əvvəl, sənin göyçək əlifba və yazın var idi. Bəsdir, bəsdir ey Türk. Biraz ayıl, əl ayağını biraz tərpət. Vücudunu, varlıq ağacını soran, körlayan tikanları, sarmaşıqları, yad ağacların yarpaqlarını, budaqlarını qır at, qurtul. Vücuduna günəş, hava dəysin. Başını biraz yuxarı qaldır. Öz varlığının, öz vücudunun qiymətini bil. İndiyə qədər yadlar üçün, özgə varlıqlar, özgə vücudlar üçün özünü həlak etmisən. Bari bundan sonra da olsa, ayıl, özünə gəl, öz gününə çalış. Ömər Faiq Nemanzadə.